Dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Yenə eyni vaxtda, eyni məkandan sizi salamlayırıq. Bu andan etibarən NTV ekranlarında həftə içi analitik informasiya proqramı öz işinə başlayır. Aparıcınız isə mənəm, Nihat Bayramlı. Ənənəmizə sadiq qalaraq ilk öncə anonslarımızı izləyək. Tərəqqi yolunun başlanğıcı 14 iyul 1969-cu il. Türkiyə Ali Məhkəməsinin sədri Mehmet Akarca və Ali Məhkəmənin baş prokuroru Bekir Şahinin rəhbərliyi etdiyi nümayəndə heyəti Naxçıvan Muxtar Respublikasında işgüzar səfərdə olub. Naxçıvanda enerji və sərinləşdirici içkilər zavodu açılıb. Naxçıvan şəhərində yeni Ümid Yaşayış kompleksi istifadəyə verilib. Naxçıvan Muxtar Respublikasında yaradılan Dəstək Fondunun Himayəçili Şurasının ilk iclası keçirilib. Nazir müavini taxıl tədarükü və un istehsalı ilə maraqlanıb. Naxçıvan Dövlət Universitetində IBM şirkətinin təqdimatı olub. Naxçıvanda regional SAT imtihan mərkəzinin təqdimatı olub. Azərbaycan ordusunun hərbi hissəsində təlim toplanışı keçirilib. Qısa başlıqlara nəzər yetirdik, indi isə rəsmi xəbərlərlə tanış olmağın vaxtıdır. Prezident İlham Əliyev iyulun 10-da Ceyhun Həsənovun Azərbaycan Respublikası Ədliyyə Nazirinin müavini, pensiyar xidmətin rəisi vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev iyulun 10-da Misali Seydovun Azərbaycan Respublikası Ədliyyə Nazirinin müavini, pensiyar xidmətin rəisi təyin edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 10-da Müqəddəs Taxtacın dövlət katibi Kardinal Pietro Parolini qəbul edib. Prezident İlham Əliyev iyulun 10-da Mustafa Babanlının Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektor vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 11-də Almaniya Federativ Respublikasının Xarici İşlər Nazirliyinin Dövlət Naziri Tobias Lidneri qəbul edib. İyulun 11-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədirliyi ilə 2023-cü ilin 6 ayının sosial-iqtisadi yekunlarına həsr olunmuş müşavirə keçirilir. Bununla əlaqədar deyə bilərəm ki, bu yaxınlarda Naxçıvan Muxtar Respublikasının gələcək inkişafı ilə bağlı mənim göstərişimlə dövlət proqramı qəbul edilmişdir. Proqram mətbuatda dərc edilib, hər kəs götürüb oxuya bilər. Naxçıvanın uğurlu sosial-iqtisadi inkişafını qısa müddət ərzində təmin edə biləcək proqramdır və əminəm ki, tam icra ediləcək, çünki bizim öz resurslarımıza əsaslanıbdır bu proqram. O cümlədən mən nə üçün bunu indi dilə gətirirəm? Orada Naxçıvanı da Qarabağ və Şərqi Zəngəzur kimi yaşıl enerji zonasına çevrilməsi məsələsi mənim tərəfimdən qoyulmuşdur. Naxçıvan Muxtar Respublikasında elektrik enerjisinin böyük hissəsi indi su elektrik stansiyaları vasitəsilə istehsal olunur. Orada günəş və külək elektrik stansiyalarının inşası da nəzərdə tutulur. Ola bilər 1000 megavat, ola bilər 1500 megavat və həm Muxtar Respublikanın bütün tələbatını yaşıl enerji ilə biz təmin edəcəyik, həm də qonşu ölkələrə də yaşıl enerjini ixrac edəcəyik. İyulun 12-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Böyük Millət Məclisinin sədri Numan Qurtulmuşu qəbul edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iyulun 12-sində Bakıda Mərkəzi Nəbadət Bağının ərazisində aparılan abadlıq, yenidən qurma və tikinti işlərinin gedişi ilə tanış olublar. Prezident İlham Əliyev iyulun 12-sində Polşanın Krakov şəhərində keçirilən 3-cü Avropa oyunlarında ən yüksək nəticələr göstərmiş Azərbaycan Respublikası idmançılarının, onların məşqçilərinin və idmançıların oyunlara hazırlığı prosesində iştirak etmiş digər mütəxəssislərin mükafatlandırılması haqqında sərəncam imzalayıb.
İyulun 13-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İsrail Dövlətinin Müdafiə Naziri Yoav Qallantı qəbul edir. Prezident İlham Əliyev iyulun 13-də Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin yaradılmasının 25 illiyi münasibəti ilə bir qrup şəxsin təltif edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel'in dəvəti ilə iyulun 14-də Belçika Krallığına işgüzar səfərə gedib. Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel'lə görüşü olub. İyulun 15-də Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüş olub. Proqramımızı gündəm rubrikası ilə davam etdiririk. Bu həftə bir az daha dəqiqləşdirsək, 14 iyul tarixində Ulu Öndər Heydər Əliyevin Azərbaycanda ilk dəfə siyasi hakimiyyətə gəlməsindən 54 il ötdü. Ölkəmizin çox əsrlik dövlətçilik tarixində Heydər Əliyev epoxasının müstəsna yeri var. Bu mənada Ulu Öndərin Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəldiyi 1969-cu ilin 14 iyul günü xalqımızın tarixi taleyində oynadığı misilsiz rolu ilə daim xatırlanır. Bu tarix Azərbaycanın xilasının birinci mərhələsi, xalqın özünə qayıdış tarixidir. Dünya şöhrətli siyasi xadim öz müdrik fəaliyyəti ilə müasir tariximizin ən şanlı və parlaq salnaməsini yaradıb. Ulu Öndər siyasi fəaliyyətinin bütün mərhələlərində vətənə, xalqa, torpağa sonsuz məhəbbət və sədaqət hissi ilə qrup yaratmaq amali ilə yaşamış, hər zaman milli dəyərlərə bağlı olmuşdu. Ümummilli lider bütün zəngin və mənalı həyatı boyu daim xalqını, vətənini düşünmüş, Azərbaycanın ən çətin məqamlarında onu üzləşdiyi faciələrdən, çətinliklərdən xilas etmək üçün misilsiz fədakarlıqlar göstərmiş, tarixi hadisələrin inkişaf məcrasını qabaqçadan müəyyən edə bilmişdi. Əməkdaşlarımız məhz mövzu ilə bağlı video material hazırlayıblar, hal-hazırda həmin video materialı ekranlarınıza getiririk. Ulu Öndər Heydər Əliyevin Azərbaycanın rəhbəri seçilməsindən sonra Respublikanın iqtisadi, ictimai, siyasi, mədəni tarixində yeni bir dövr başlanmışdı. Daha şəxsiyyət hakimiyyətə gəlişi ilə milli düşüncəni oyatmış, illər sonra qurulacaq müstəqil Azərbaycanın potensial bazasını yaratmışdı. Həmin dövr tamamilə fərqli şərtlərin diktə olunduğu dövr olsa da, daha şəxsiyyət öz şəxsi bilik və bacarığı sayəsində irəlilədiyi vəzifə pillələrində artıq xalqının gələcək mövcudluğu üçün yeni şərtlərin yaradılmasının özü üçün milli vəzifə olduğunu qətiləşdirmişdi. Azərbaycan xalqının 20-ci əsrdəki milli qurtuluşu əslində 1969-cu il iyulun 14-dən başlanır. 1969-cu ilə qədər SSR-nin aqrar əyaləti kimi tanınan Azərbaycan həmin tarixdən sonra inkişaf etmiş sənaye ölkəsinə, elmi-texniki tərəqqinin geniş şəkildə tətbiq olunduğu respublikaya, yüksək mədəniyyəti ilə bütün dünyada tanınan diyara çevrilmişdi. Ulu Öndərin Azərbaycanda hakimiyyətdə olduğu 1969-1982-ci illərdə respublikamızda 213 yeni iri sənaye müəssisəsi istismara verilmiş, dünyanın 65 ölkəsinə 350 adda məhsul ixrac olunmuşdu. Həmin illər ərzində Azərbaycanın milli gəlirinin ümumi həcmi 2,5 dəfə artmışdı. Naxçıvan Muxtar Respublikası da ötən əsrin 70-ci illərində görülən məqsədyönlü işlər nəticəsində sürətlə inkişaf etməyə başlamışdı. Aparılan kompleks tədbirlər sayəsində 1970-1982-ci illərdə Muxtar Respublikanın sənaye potensialı artıb, iqtisadiyyatda mühüm nəticələrə nail olunub, əhalinin rifahı yaxşılaşıb. Ulu Öndərin o vaxt Naxçıvanın elektrik enerjisinin olan tələbatının ödənilməsi üçün attığı addımlar Muxtar Respublikanın gələcək taleyində mühüm rol oynamışdı. 1969-cu ildən bu günə dək yarım əsrdən çox vaxt keçir. Azərbaycanın dövlətçilik tarixində qazanılmış ən böyük uğurlar məhz bu dövrdə olub. Bu isə o deməkdir ki, Azərbaycanın bir dövlət kimi mövcudiyyəti, inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Buna görə də ölkəmizdə Heydər Əliyev siyasi yolu davam etdirildikcə Azərbaycan inkişaf edəcək, daha da güclənəcək. Azərbaycanın baş prokuroru Kamran Əliyevin dəvəti ilə Türkiyə Ali Məhkəməsinin sədri Mehmet Akarca və Ali Məhkəmənin baş prokuroru Bekir Şahinin rəhbərliyi etdiyi nümayəndə heyəti bu həftə Naxçıvan Muxtar Respublikasına səfər edib. Nümayəndə heyəti ilk öncə xalqımızın ümummilli lideri Heydər Əliyevin Naxçıvan şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət edərək əziz xatirəsini ehtiramla yad edib. Heydər Əliyev muzeyinə gələn qonaqlar ümummilli liderin həyat və fəaliyyətinə aid fotoşəkil və eksponatlarla tanış olublar. Daha sonra qonaqlar Türk xalqının böyük öndəri Mustafa Kemal Atatürk'ün Naxçıvan şəhərində ucaldılan büstünü ziyarət edib, abidə önünə gül dəstələri qoyaraq xatirəsinə ehtiramlarını bildiriblər.
Tədbir iştirakçıları Naxçıvan şəhərindəki Şəhidlər xiyabanına da ziyarət edib, xiyabandakı ana abidəsinin önünə gül düzüb, şəhidlərin xatirəsinə ehtiramlarını bildiriblər. Həmçinin qonaqlar şəhidli zirvəsinə ucalanların məzarlarını və 1918-1920-ci illərdə erməni daşnaqları ilə mübarizədə Naxçıvanın köməyinə gələn qardaş Türkiyə ordusunun bu torpaqlarda şəhid olan əskərlərinin xatirəsinə ucaldılan abidəni ziyarət edərək tərgüllər düzüblər. Sonra Türkiyədən olan nümayəndə heyəti ilə Baş Prokuror Kamran Əliyev və Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli arasında görüş olub. Görüş zamanı Naxçıvanda aparılan kompleks islahatlar, yenidən qurma işləri barədə ətraflı müzakirə aparılıb. Sonra Baş Prokuror Kamran Əliyev ilə Türkiyədən olan nümayəndə heyəti arasında iki tərəfli görüş olub. Bundan sonra Azərbaycan və Türkiyə prokurorluqlarının sərhədyana əməkdaşlığı mövzusunda konfrans keçirilib. Əvvəlcə Ulu Öndər Heydər Əliyevin, görkəmli alim Zərfə Əliyevanın, şəhidlərimizin və Türkiyədə baş verən zəlzələdə həyatlarını itirənlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib, Türkiyə və Azərbaycanın dövlət himnləri səsləndirilib. Konfransda Baş Prokuror Kamran Əliyev qonaqları salamlayaraq bütün sahələrdə olduğu kimi ölkələrimizin prokurorluq, ədliyyə və məhkəmə orqanları arasında əməkdaşlığın yüksək səviyyədə olduğunu bildirib. Ermənistanın sərhədyanı bölgədə törətdiyi ekoloji cinayətlərdən bəhs edən Kamran Əliyev, Naxçıvanla sərhəddə Ermənistanın metallurgiya zavodu inşa etməsinin həm Türkiyə, həm də Azərbaycan üçün böyük problemlər yaratdığını və bunun bütün beynəlxalq aləmə ekoloji cinayət kimi çatdırıldığını bildirib. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli Azərbaycan və Türkiyə münasibətlərindən bəhs edərək Azərbaycanın müstəqilliyini ilk tanıyan dövlətin məhz Türkiyə Cumhuriyyəti olduğunu bildirib. Həmçinin konfrans zamanı Türkiyə Respublikası Ali Məhkəməsinin sədri Mehmet Akarsa bütün sahələrdə olduğu kimi sərhədyanı cinayətlərlə mübarizə məsələsində də iki ölkə arasında məhkəmə əməkdaşlığından duyduğu məmnuniyyəti ifadə edib. Ali Məhkəmənin baş prokuroru Bekir Şahin reallaşacaq Zəngəzur dəhlizinin əhəmiyyətindən danışaraq bu dəhliz vasitəsilə yaranacaq yeni ticarət əlaqələrindən bəhs edib. Digər çıxış edənlər Naxçıvan Muxtar Respublikası prokuroru Sənan Paşayev, Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin sədri Səadət Bektaşi və İqdır vilayəti baş prokuroru Serkan Başaran Naxçıvanın məhkəmə sistemindən, Türkiyə və Azərbaycan münasibətlərindən bəhs edərək konfransın əhəmiyyətini vurğulayıblar. Bu konferansın əhəmiyyəti çox mühümdür. Bunun həm siyasi, həm hüquqi əhəmiyyəti vardır. Çünki son zamanlar transmedia cinayətlərinin çoxalması əməkdaşlığı zəruri edir. Təbii ki, əməkdaşlıq hüquq mühafizə orqanları arasında, xüsusən prokurorluq orqanları arasında həm beynəlxalq səviyyədə, həm də regional səviyyədə həyata keçirilir. Bax, bizim bugünkü məhz konferansımız sərhədyanı prokurorların əməkdaşlığı mövzusuna həsr olunan bu konferans isə yeni bir hesab edirəm ki, mahiyyət etibarilə yeni bir müstəvidir. Yəni, sırf iki dövlət, qardaş dövlət arasında münasibətlərin hüquqi əməkdaşlıq sahəsində daha da inkişaf etdirilməsi və təkmilləşdirilməsidir. Bunu bizim yəni iki ölkə arasında yaranmış möhtərəm cənab prezident İlham Əliyevin və Türkiyə prezidenti Sayın Recep Tayyip Erdoğan'ın arasında yaranmış bu gözəl siyasi münasibətlər və digər sahələrdə intensiv münasibətlər həm iqtisadi, həm sosial, həm mədəni, elmi, texniki sahədə inkişaf bizim hüquq mühafizə orqanlarında məhz bu səviyyədə, bu dərəcədə intensiv əməkdaşlığımız zəruri edir. Günümüzdə dijitalleşmə çağındayız. Sınır ötesi suçlar dediyimiz suçlar işleniyor internet üzerinden. Bu kripto paralarla ilgili, dolandırıcılıklarla ilgili, terörizmle ilgili, uyuşturucu suçlarıyla ilgili, cinsel suçlarla ilgili, çocuk istismarlarıyla ilgili birçok konuda suçlar işlenebilmektedir. Bununla ilgili tabii elektronik altyapı da kurulacak daha hızlı haberleşebilmek için. Çünkü suçlular çok hızlı hareket ediyorlar. Bunların yakalanması, soruşturmaların etkin bir şekilde yapılması, adalete teslim edilmesi, soruşturmaların hukuka uygun olarak yapılması, delillerin hukuka uygun şekilde toplanması ve yine yargılama aşamasında da mahkemelerin adalete, hukuka uygun şekilde yargılama yapması ve hızlı bir şekilde karar vermesiyle yargılama sonuçlanmış olacaktır. Bununla ilgili altyapı çalışmaları elbette ikili işbirliği gerekiyor. Bunun için elektronik altyapı kurulması söz konusu bugün durumda. Bütün bunlarla ilgili bu temaslarımız, bu görüş alışverişlerimiz devam etmektedir. Burada Iğdır kapımız, yani Iğdır ilimiz buraya komşu. Başka komşu ilimiz yok. Burada geçişler oluyor. Bazı ufak tefek sorunlar oluyor yaşanan. Bunları pratik şekilde nasıl çözülebilir? Onlar üzerinde çalışıldı.
arayıp mesela buranın Nahçıvan savcısı, Iğdır savcısı arayıp şöyle bir mesele var deyip telefonla iletişim kurup çözmesi gerekir. Bunun için ben sorun bile görmüyorum burada. Yani olması Nahçıvan'ın herhangi bir reyonuyla Iğdır arasında ben fark görmüyorum. Benim için ha Nahçıvan ha Iğdır. İkisi de benim kendi memleketim ama burada kendimi de misafir olarak görmüyorum. Türkiye'de suç olmayan bir şey burada suç oluyor. Adam bilmeden getiriyor. Mesela üzerinde diyor dedi böyle bizde suç taşınması, suç teşkil etmeyen böyle muşta gibi tabiri bir şey var. Burada suç kabul ediliyormuş. Mesela bazı yeşil reçeteli ilaçlar var. Bize suç değil, burada suçmuş. Bunu bilmeden getiriyorlar buraya. Dolayısıyla burada ceza alıyor. Vatandaşlarımızı da bilgilendirmek gerekir. Mesela Nahçıvan'a gelen birisi bilmeli ki bu Nahçıvan'a girerse suç. Kapıda, girişte bu öğrenirse bunu içeri sokmaz. Mesela bilmiyorum Türkiye'de burada suç olan bir şey, olmayan bir şey bize suç var mı onu bilmiyorum. Olursa da çözüm buluruz. Vatandaşımıza, insanlarımıza yardımcı ederiz. Yardımcı oluruz. Nahçıvanlı birisinin ya da Iğdırlı birisinin cezaevinde olması bize mutluluk vermez. Ama yeter ki suç yayılmasın. Yani elimizden gelen her türlü yardımı, gayreti gösteririz. Onları da cezaevine girmeden, yani suçu önlemek açısından gerekli gayreti gösteririz. Bu hafta ərzində Naxçıvanda enerji və sərinləşdirici içkilər zavodu açılıb. Belə ki, iyulun 11-də Cahan Holding'e məxsus Enna şirkətinin Naxçıvanda yerləşən enerji və sərinləşdirici içkilər zavodunun açılışı olub. Açılış tədbirində qonaqları salamlayan Cahan Holding'in prezidenti Naxçıvan Sahibkarlar Konfederasiyasının sədri Vüqar Abbasov bildirib ki, məhzsə ölkə idxal edilən məhsulların yerli istehsalla əvəz edilməsi, Naxçıvanda yeni iş yerlərinin açılması, regionda yaşayan əhalinin məşğulluğunun təmin edilməsi, əhalinin maddi rifahının yaxşılaşdırılması baxımından mühüm əhəmiyyət kəsb edir. O vurğulayıb ki, müəssisə hazırda 300 nəfərlik heyətlə çalışır və yaxın illərdə işçi sayının 2 dəfə artırılması planlaşdırılır. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli, Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu sosial-iqtisadi inkişaf strategiyasının bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla icra etdirildiyini vurğulayıb. Səlahiyyətli nümayəndə bildirib ki, dövlət başçısının təsdiq etdiyi Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının icrası çərçivəsində bundan sonra da Naxçıvanda yeni müəssisələr yaradılacaq. Çıxışlardan sonra istehsal müəssisəsinin keyfiyyət və prosesə nəzarət şöbəsinin sınaq laboratoriyası ilə tanışlıq olub. Daha sonra istehsal müəssisəsi işə salınıb. Müəssisə ilə tanışlıq zamanı bildirilib ki, müasir avadanlıqlarla təsis edilən zavod istehsal həcminə görə Qafqazın ən böyük enerji və sərinləşdirici içkilər müəssisəsidir. Burada 3 növbəli iş rejimində il ərzində 230 milyon dəmir tənəkə məhsul istehsal etmək mümkündür. Əl dəymədən tam innovativ texnologiyalarla istehsal edilən məhsulların Orta Asiya və Ərəb ölkələrinə ixracı da planlaşdırılır. Cahan Holding'a məxsus Enna fabriki dünya istehsal xəttində devlərdən biri olan Kronis xətti ilə təmin olunmuşdur. Kronis xətti istehsal xəttində A'dan Z'yə qədər insan əli dəymədən məhsul istehsalı üzrə dünyada ən yaxşılardandır və biz bunu Enna fabrikində tətbiq edirik. Hal-hazırda içki kateqoriyasında AST, enerji içkiləri və sərinləşdirici içkilər üzrə müxtəlif adda məhsullar istehsal edirik. Bunlardan dinamit enerji içkisi, buz AST və Plus Power sərinləşdiricidir. Ən böyük meyarlarımızdan, hədəflərimizdən biri də ixrac yönümlü məhsullarımızı xarici ölkələrə eksport eləməkdir. Burada faktiki olaraq ilkin ixrac ediləcək məhsullarımız faktiki olaraq Özbəkistan Respublikası və İran İslam Respublikası ilə müqavilə bağlanmışdır. Və hal-hazırda Belarusiya, Türk dövlətləri, Ərəb ölkələri ilə artıq danışıqlar gedir. İnşallah ən qısa müddətdə də onlarla müqavilə bağlanacaq və əməkdaşlıq ediləcəkdir.
İyulun 13-də Naxçıvan şəhərində yeni Ümid Yaşayış Kompleksi istifadəyə verilib. Açılış tədbirində qonaqları salamlayan Cahan Holdingin prezidenti, Naxçıvan Sahibkarlar Konfederasiyasının sədri Vüqar Abbasov bildirib ki, yaşayış kompleksinin ümumi sahəsi 22.325 kvadrat metrdir. Şəhərcikdə 9 mərtəbəli 4 yaşayış binasında 192 mənzil var. Mənzillərdən biri şəhid ailəsinə olmaqla 73-ü ipoteka krediti ilə satılıb. Vüqar Abbasov vurğulayıb ki, kompleksə orta aylıq əmək haqqı 600 manat olan 10 yeni iş yeri açılıb. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli yeni kompleksin açılışı münasibəti ilə təbriklərini çatdıraraq bildirib ki, Prezident İlham Əliyevin sərəncamı ilə təsdiqlənən Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramı həm Naxçıvan şəhərinin, həm də Muxtar Respublikanın bütün rayon və kəndlərinin inkişafına təkan verəcək. Dövlət proqramının icrası çərçivəsində yaşayış komplekslərinin, sosial yönümlü obyektlərin müasir memarlığın tələblərinə uyğun şəkildə tikintisi davam etdiriləcək. Naxçıvan Dövlət Xalça Muzeyi üçün yeni binanın, 1000 yerlik yeni məktəb binasının inşasının planlaşdırıldığını, Naxçıvan və Ordubad şəhərlərinin tarixi hissəsinin yenidən qurulacağını diqqətə çatdıran səlahiyyətli nümayəndə bildirib ki, Naxçıvanda Qızlar Bulağı, Əcəmi Seyrəngahı, Möminə Xatın Türbəsi, Mərkəzi Bazar və Bazarçay gölünün ətrafında da yeni layihə ilə işlər aparılacaq. Ordubad şəhəri bir küçə, bir ölkə konsepsiyası ilə yenidən qurulacaq. Ordubad şəhərində tarixi sahil mehmanxanası yenidən inşa olunacaq. Ordubad şəhərinin Sərşəhər məhəlləsi orijinallığı saxlanılmaqla bərpa ediləcək deyə Fuad Nəcəfli bildirib. Əhalinin nisbətən az gəlirli təbəqəsi üçün iş yerlərinin açılması istiqamətində tədbirlərin görüləcəyini vurğulayan səlahiyyətli nümayəndə Əliabad qəsəbəsində 3000 mənzilli yeni yaşayış kompleksi layihəsinin hazırlandığını və yaxın zamanda bu layihənin icra olunacağını vurğulayıb. O bildirib ki, bu gün hazırlanan yeni layihələr isə elmi yanaşma və qanunvericiliyin tələblərinə əsaslanır. Təəssüf ki, Muxtar Respublikada Naxçıvan şəhərindən başqa heç bir şəhərin baş planı yoxdur. Naxçıvan şəhərinin baş planı 1984-cü ildə hazırlanıb. Baş planda isə həmin ildən indiki dövrə qədər şəhərdə baş verən inkişafla bağlı heç bir qeydiyyat aparılmayıb. Zərurət nəzərə alınaraq Muxtar Respublikanın bütün şəhərlərinin baş planları hazırlanacaq. Babəh rayonunun Hacıvar kənd tam orta məktəbinin yeni inşa olunmasına baxmayaraq layihəsinin tamamilə yararsız olduğunu, texniki tikinti normalarının kobud şəkildə pozulduğunu, bu səbəbdən də binanın söküldüyünü bildirən səlahiyyətli nümayəndə Hacıvar kənd tam orta məktəbinin müasir üslubda yenidən inşa olunacağını vurğulayıb. Çıxışlardan sonra şəhid kapitan Elməddin Meydanovun ailəsinə və digər mənzil sahiblərinə mənzillərin orderləri təqdim olub. Şəhid ailəsi ilə görüş zamanı şəhid ailələri başımızın tacıdır. Sizlər üçün nə etsək azdır deyən Fuad Nəcəfli dövlətin hər zaman şəhid ailələrinin, qazilərin yanında olduğunu bildirib. Daha sonra komplekslə tanışlıq olub. Qeyd olunub ki, daxili imkanlar hesabına 32 ailəyə 1 illik faizsiz daxili kredit, 29 ailəyə isə 3 illik daxili kredit verilərək gənc ailələr mənzillə təmin olunublar. İnşa olmuş binalarda yüksək texnologiyalardan istifadə olmuşdur tikintisi zamanı. Tam olaraq yerli personallar iştirak etmişdir tikintidə. Bizim binalarda quraşdırılan liflərimiz Şindir markalıdır, su depomuz, 500 metrə kubluq su depomuz mövcuddur. Əlavə olaraq bizdə binaların ümumi yanğın təhlükəsizlik sistemi quraşdırılmışdır. Bu binaların inşası zamanı Azərbaycan Respublikasının tikinti məcəlləsini nəzərdə tutulmuş, qaydalarına uyğun olaraq layihələndirilmiş və icra edilmişdir. Burada inşaat dövründə inşaat işləri aparılan zaman 200-250 nəfər işçi çalışmışdır, işlə təmin olunmuşdur mütəmadi. Və onu da deyim ki, bütün işə nəzarət edən memar və mühəndislər yerlidir hamısı. Ümumilikdə növbəti ikinci mərhələdə başlayacaq inşaatı da biz 200-250 nəfərin işlə təmin olunması nəzərdə tutulur. Naxçıvanda dəstək fondunun fəaliyyəti müzakirə olunub. Belə ki, Azərbaycan Respublikasının ərazi bütövlüyü və onun müstəqilliyi uğrunda canlarından keçən şəhidlərin ailələrinə, habelə sağlamlığını itirən şəxslərə dəstəyin göstərilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikasında yaradılan dəstək fondunun himayəçili şurasının ilk iclası keçirilib.
Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən tədbirdə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Ceyhun Cəlilov bildirib ki, iclasın gündəliyində dəstək fondunun bugünə qədərki fəaliyyətinin müzakirəsi, ilkin olaraq təqdimatı, habelə gələcəkdə nəzərə tutulacaq işlərin təhlili, dəstək fondunun dayanıqlığının yaradılması istiqamətində istər iyanələrin cəlb olunması, istərsə də fondun vəsaitlərinin istifadə olunması imkanlarının qiymətləndirilməsi nəzərdə tutulub. İclasda Dəstək Fondunun Himayəçilik Şurasının üzvü Anar İbrahimov, İsmail Hacıyev, Asim Əliyev, Qəzənfər Abdullayev, Aidə Cəlilzadə sahil tarixli çıxış edərək fikir və təkliflərini səsləndiriblər. İclasda şəffaflığın təmin olunması üçün əhalinin həssas qrupuna fond tərəfindən göstərilən dəstəyin mediada geniş işıqlandırılması, fondun fəaliyyəti barədə video saxların, media materiallarının hazırlanması təklif edilib. İclasda həmçinin fondun ümumi fəaliyyəti ilə bağlı slaytlar vasitəsilə hesabat təqdim olunub. Himayəçilik Şurasının digər üzvlərinin təklifləri dinlənilib, birgə müzakirə və fikir mübadiləsi aparılıb, verilən təkliflər əsasında tədbirlər planının hazırlanması qərarlaşdırılıb. İclasın gündəliyində nəzərdə tutulan işlər həm fondun bugünə qədər fəaliyyətinin hesabatlığı, ilkin olaraq təqdimatı, habelə gələcəkdə nəzərdə tutulan işlərin üzərindən keçmək və dəstək fondunun dayanıqlığının yaradılması, istər iyanələrin cəlb olunması, istər də gələcəkdə benefisiarların daha faydalı şəkildə fondun vəsaitlərindən istifadə olunması imkanlarını qiymətləndirməyi nəzərdə tuturuq və ümid edirəm ki, dəstək fondunun bundan sonraki fəaliyyətində Himayəçilik Şurasının olduqca əhəmiyyətli rolu olacaqdır. Bugünkü gün qeyd edə bilərəm ki, dəstək fondu hal-hazırda ölkə müxtar respublika üzrə bütün imtiyazlı kateqoriyadan olan şəxsləri tam əhatə eləmək üçün müəyyən monitoring fəaliyyətləri həyata keçirilir və cari il ərzində təqribən 120-yə yaxın imtiyazlı şəxsə dəstək göstərmişdir. Gələcəkdə də bu istiqamətdə fəaliyyətimizi davam edəcəyik və dəstək fondunun fəaliyyətinin tam qurulması üçün dayanıqlı modelin formalaşması istiqamətində təşviflər artıq hazırlanıbdır və təşviflər Himayəçilik Şurasının üzvləri tərəfindən də nəzərdən keçirildikdən sonra fondun yeni idarə etmə modeli tətbiq olunacaq və bütün imtiyazlı kateqoriyadan olan şəxslərin həm istər maddi məişət şəraitinin yaxşılaşdırılması, onların müalicə xərclərinin qarşılanması, təhsil xərclərinin qarşılanması, qanunla müəyyən olunmuş digər istiqamətlərin maliyyələşməsi həyata keçiriləcəkdir. Naxçıvan Muxtar Respublikası Kənd Təsərrüfatı Nazirinin müavini, nazir vəzifələrini icra edən Xəyalət Dadaşova Cəmiqaya Taxıl Məhsulları Məhdud Məsuliyyətli Cəmiyyəti ilə tanış olub. Tanışlıq zamanı yerli taxılın unundan sınaq məqsədi ilə çörək məhsullarının bişirilməsi təqdir olunub. Tanışlıq zamanı məlumat verilib ki, Cəmiqaya Taxıl Məhsulları Məhdud Məsuliyyətli Cəmiyyəti Muxtar Respublikada ən böyük taxıl ehtiyatı anbarıdır. Burada ümumilikdə 27 min ton taxıl tutumuna malik 9 anbar var. Ötən ayın 19-undan etibarən müəssisə tərəfindən yerli buğdanın tədarükünə başlanılıb. Bugünə də 4 min tondan çox buğda qəbul edilib və bu proses davam etdirilir. Qəbul olunan taxılın təqribən 70-80% çörək, 20-30% isə heyvandarlıq üçün yararlıdır. Laboratoriya analizləri zamanı təsərrüfatçılar tərəfindən gətirilən taxılın 5%-ində qaracı xəstəliyi aşkar olunduğundan qida təhlükəsizliyi məqsədi ilə həmin məhsullar geri qaytarılıb. Onun istehsalı sahəsilə tanışlıq zamanı bildirilib ki, 2011-ci ildən fəaliyyətə başlayan sahədə əla növ, birinci növ, kəpəkli, qara un və kəpək istehsal olunur. Bölmənin gündəlik istehsal gücü 100 tondur. Nazir müavini un istehsalı prosesi ilə tanış olub, bildirilib ki, taxıl ehtiyatları bölməsi 9 silodan, köməkçi binadan, qarğıdalı və qurutma aparatından ibarətdir. Xəyalət Dadaşova bildirib ki, İnzibati Xətalar Məcəlləsinin 244-1-ci maddəsinə əsasən əkin yerini yandıran fiziki şəxslərin 400 manatdan 600 manata dək, vəzifəli şəxslərin 1500 manatdan 2000 manata dək, hüquqi şəxslərin isə 5000 manatdan 6000 manata dək məbləğdə cərimə olunması nəzərdə tutulub. Daha sonra yerli taxılın unundan sınaq məqsədi ilə bişirilən çörək və lavaşın keyfiyyəti ilə tanışlıq olub. Bildirilib ki, başqa yerlərdən texniki buğdadan istehsal olunan unu Muxtar Respublikaya gətirib satanlar var. Bu da çörəyin tərkibinə öz təsirini göstərir. Belə hallar yol verilməzdir. Bu məsələlər dəyirmanlarla yanaşı çörək bişirmə zavodlarının və sexlərinin rəhbərliyində diqqətində olmalı. İstehsal müəssisələri yerli buğda ununa üstünlük verməlidirlər. Çünki yerli məhsuldan bişirilən çörək daha keyfiyyətli və ətirlidir. Sonda təsərrüfatçılar tərəfindən gətirilən buğdalara baxış keçirilib və müvafiq tövsiyələr verilib.
Gəmqaya taxıl məhsulları məhdud məsuliyyətli cəmiyyəti 2008-ci ildən fəaliyyətə başlamışdır. Müəssisədə keyfiyyətli un və yem istehsalı ilə yanaşı, həmçinin Naxçıvanda dövlət və səfərbərlik ehtiyatlarının yaradılması məqsədi ilə Dövlət Ehtiyatları Agentliyi tərəfindən saxlanıca verilmiş taxılın saxlanması və müvafiq qaydalara uyğun yerlənməsi həyata keçirilir. Qeyd edim ki, artıq iyul ayının 19-undan başlayaraq müəssisədə yerli taxıl tədarükünə başlanılmışdır. Naxçıvan Muxtar Respublikasında yerli sahibkarlar tərəfindən istehsal olunmuş taxılın qəbulu artıq mütəmadi olaraq aparılır. Ötən dövrdə şənbə və bazar günləri də daxil olmaqla mütəmadi olaraq qəbullar intensiv şəkildə aparılmışdır. Və bir məsələni də vurğulamaq istəyirəm ki, qəbul olunan taxıllar analiz nəticələrinə uyğun olaraq müəyyənləşdirilir ki, burada yoluxucu xəstəliklər mövcud olduqda həmin taxıllar geri qaytarılır. Ötən ilin payızlıq əkinləri, o cümlədən cari ilin yazlıq əkinlərinə görə Muxtar Respublikada 21 min hektardan yuxarı taxıl əkini həyata keçirilib. Artıq biçin başlayıb, demək olar ki, 60% biçin həyata keçirilibdir. Taxılların qəbulu istiqamətində Muxtar Respublikada fəaliyyət göstərən dəyirmanlarla danışıqlar aparılıb. Gördüyünüz kimi bugün də biz dəyirmanlardan birində olduq. Taxıl qəbulu yüksək səviyyədə həyata keçirilir. Taxılın qiyməti təbii ki, dəyişkəndir. Biz Azərbaycan Respublikası Nazirlər Kabinetinin cari ildə taxıl qəbuluna dair verdiyi sərəncama əsasən taxılın qəbulu həyata keçirilir. Qiymət 40-45 qəpik arasında dəyişir. Dəyişmə səbəbi qəbul olunan taxılların tərkibində zibillik dərəcəsinin olmasına əsaslanır və o cümlədən taxıl üçün, yəni un istehsalında klekovin adı, nəmlikdir, şəvarilik və bu kimi digər tərkib göstəriciləri önəmlidir. Təbii ki, dəyirmanlar taxıl qəbulu zamanı həm yemlik, həm də un istehsalı üçün taxılı qəbul edirlər. Taxıl biçindən sonra sahələrin yandırılması həyata keçirilir. Bu çox yaxşı bir hərəkət deyil. Buna diqqət yetirmək lazımdır. Çünki torpaq biçindən sonra sahəni yandırmağın özü torpağın humus qatını yandırır, məhv edir və bununla başqa digər qida elementləri də torpaqda məhv olur. Hansı ki, bu elementlərin torpaqda toplanması illər tələb edir. Növbəti ildə taxıl istehsalı zamanı yandırılmış yerlərdə əkilən taxıllar daha sonra keyfiyyətli nəticə vermir. Ona görə də hər kəsdən xahiş edirik ki, məsələni diqqətdə saxlasın və eyni zamanda qeyd edim ki, torpağın münbütlüyü haqqında qanunun 9-cu maddəsinə əsasən torpağın yandırılması qadağandır. Və bununla bağlı inzibati xətalar məcələsində də cərimələr nəzərdə tutulub. Davam edirik. Naxçıvan Dövlət Universitetində IBM şirkətinin təqdimatı olub. Bu münasibətlə Naxçıvan Dövlət Universitetində IBM üzrə təmsilçi Jean Lauda, IBM üzrə universitet səfiri Hayri Sayı ilə onlayn görüş keçirilib. Universitetin rektoru Elburz Sayev IBM şirkəti ilə keçirilən görüşün Ali Təhsil Ocağında Texnoparkın fəaliyyəti istiqamətində, universitetdə mühəndislik ixtisaslarında dərs deyən müəllimlərin təcrübi peşə vərdişlərinin formalaşmasında mühüm əhəmiyyət daşıyacağını önə çəkib. Qeyd edilib ki, Ali Təhsil Ocağında IBM üzrə müxtəlif proqramlar icra olunacaq, bu sahə üzrə laboratoriyalar fəaliyyət göstərəcək. Elburz Sayıb bu sahə üzrə biliklərin nəinki universitet, həmçinin Naxçıvan üçün mühüm töhfələr verəcəyini diqqətə çatdırıb. IBM üzrə təmsilçi Jean Lauda təqdimatla çıxış edərək qeyd edib ki, şirkət dünyanın 110-dan artıq ölkəsində 334 kurs olmaqla 1 milyon sertifikat təqdim edib. Tədbirdə IBM Skills Network platformasında qeydiyyatdan keçmə və bu platformadan istifadə qaydaları izah edilib. Bildirilib ki, müəllimlər dərslərində Skills Network kataloqundakı kurs və layihələrdən istifadə edə və tələbələrinə özləri araşdırma və öyrənmə imkanı verə bilərlər. Bu kataloqda bütün səviyyələr üçün kurslar və layihələr mövcuddur. Jean Lauda IBM kurslarına daxil olmaq və platformadan istifadə qaydaları barədə ətraflı məlumat verib. Rektor IBM üzrə təmsilçi Jean Lauda IBM üzrə universitet səfiri Hayri Sayıya təşəkkürünü bildirib. Görüşdə birgə əməkdaşlıq məsələləri və bu sahədə peşəkar təcrübə mübadiləsi barədə müzakirə aparılıb. Elburz Sayıb bu sahədə qardaş Türkiyənin də xüsusi dəstəyindən istifadə olunacağını diqqətə çatdırıb. Elə sıradakı xəbərimiz də Naxçıvan Dövlət Universiteti ilə bağlıdır. Belə ki, Ali Təhsil Ocağında SAT imtihan mərkəzi yaradılıb.
Mərkəz Naxçıvanlı şagirdlərin dünyanın nüfuzlu universitetlərində təhsil almaqlarının önünü açacaq. Artıq şagirdlər SAT imtahanı üçün xaricə üst tutmayacaqlar. Naxçıvan Dövlət Universitetinin İngilis Dilli Liseyində regional SAT imtahan mərkəzinin təqdimat mərasimi keçirilib. Universitetin rektoru Elbrus Sayev Ali Təhsil Ocağında xarici dil üzrə aparılan kadr hazırlığı, universitetdə fəaliyyət göstərən IELTS mərkəzi barədə məlumat verib. Bildirib ki, Azərbaycan Ali Təhsil Məkanında ilk dəfə Naxçıvan Dövlət Universitetində yaradılan bu mərkəz yalnız Muxtar Respublikamızda yox, ölkəmizdə də təhsilin və akademik səviyyələrə qəbulun həyata keçirilməsində mühüm rol oynayacaq. Qeyd edilib ki, artıq universitetdə müəllim və tələbələr IELTS sertifikatı üzrə təlimlərə başlayıblar. Qeyd edilib ki, Naxçıvan Dövlət Universitetindəki SAT imtahan mərkəzində rəqəmsal SAT imtahanı üçün onlayn qeydiyyat aparılacaq. İmtahan mərkəzi, SAT konsultasiya mərkəzi, SAT hazırlıq mərkəzi fəaliyyət göstərəcək. Naxçıvan Dövlət Universitetinin beynəlxalq əlaqələr üzrə prorektoru, SAT imtahan mərkəzinin koordinatoru Aidə Cəlilzadə təqdimat proqramı ilə çıxış edib. Qeyd edib ki, Naxçıvan Dövlət Universiteti iyunun 14-də Amerika Birləşmiş Ştatlarının College Board təşkilatı tərəfindən rəsmi olaraq SAT imtahan mərkəzi kimi qeydiyyata alıb. Bununla da Naxçıvan Dövlət Universiteti ölkəmizdə bu istiqamətdə fəaliyyət göstərən ilk dövlət ali təhsil müəssisəsi olub. Beynəlxalq TOEFL Təlim İnstitutunun Azərbaycan təmsilçisi Afər İbrahimov təqdimat mərasiminə onlayn qatılaraq qeyd edib ki, Naxçıvan şəhərində belə bir imtahan mərkəzinin istifadə verilməsi təkcə Naxçıvan Dövlət Universiteti üçün deyil, eyni zamanda regiondakı ali təhsil müəssisələrinin beynəlxalq platformaya çıxışını təmin edəcək. Bu, universitetə xaricdən daha peşəkar tələbələrin gəlməsinə səbəb olacaq. İmtahan mərkəzi təhsilin inkişafı ilə yanaşı, eyni zamanda Naxçıvanda turizmin inkişafına da dəstək vermiş olacaq. Sonda tədbirdə iştirak edən şagirdlərin və təhsil işçilərinin sualları da cavablandırılıb. SAT imtahanının mahiyyəti həm beynəlmiləşmə siyasətinə dəstək məqsədi ilə, həm Naxçıvan Dövlət Universitetinin beynəlxalq əlaqələri strategiyasının daha da inkişaf etdirilməsi məqsədi ilə gələcəkdə digər layihələrin də ilkin başlanğıcı hesab edə bilərik. Yəni, bu baxımdan Muxtar Respublika üçün səmərəli və faydalı bir proqram kimi də qəbul edə bilərik. Və gələcəkdə bizim şagirdlərimiz 8-ci sinifdən başlayaraq, dediyimiz kimi yaş məhdudiyyəti yoxdur, SAT imtahanlarının mütəmadi olaraq öz bacarıqlarını yoxlaya bilərlər. Rəsmi SAT imtahanlarının tarixini biz təyin etmirik. Vurğuladığım kimi birbaşa biz Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən College Board təşkilatı nəzdində fəaliyyət göstərir. Yəni SAT-in ümumi mərkəzi oradadır. Onların təyin etdiyi tarixlərdə dijital formada SAT imtahanı keçiriləcəkdir. Lakin burada yeganə bir məsələ vardır ki, bizə müraciət edən şəxslərlə razılaşdırılan hallarda o tarixlər içindən biz təqdim edəcəyi tarixləri onlara istədikləri tarixi imtahan günü kimi özləri təyin edə bilərlər və onların qeydiyyatı da bizim mərkəzdə aparılacaqdır. 2023-cü ilin döyüş hazırlığı planına uyğun olaraq Azərbaycan ordusunun N sayılı hərbi hissəsində tabor, divizyon komandirləri və onların müavinləri ilə təlim metodiki toplanış keçirilib. Toplanışda zabitlərin müasir ümumqoşun döyüşünün aparılması üzrə nəzəri bilikləri təkmilləşdirilib, həmçinin fiziki hazırlığı qiymətləndirilib. Cari ilin növbəti tədris dövrü ərzində icra olunacaq tədbirlərlə bağlı müzakirələr aparılıb. O cümlədən toplanış iştirakçılarına metodiki tövsiyələr çatdırılıb. Təlim metodiki toplanışın keçirilməsində əsas məqsəd zabitlərin idarə etmə üzrə bilik və bacarıqlarının daha da inkişaf etdirilməsi və peşəkarlıq səviyyələrinin artırılmasıdır. Dəyərli tamaşaçılar, gündəm rubrikasından təqdim edəcəyimiz xəbərlər bu qədər. Sırada isə Nusxandan bu həftə rubrikası var. Davam edirik. Otokar şirkəti yeni Alpar insansız quru platformasını təqdim edib. İlk dəfə ictimaiyyətə təqdim edilən Alpar pilotsuz quru vasitəsinin çəkisi 12, yük götürmə qabiliyyəti isə 3 tondur. Müxtəlif vəzifələr üçün bir platforma olan Alpar saatda maksimum 70 km sürətə çatmaq və 500 km məsafədə tapşırıqları yerinə yetirmək qabiliyyəti ilə diqqət çəkir. Alpar zirehli döyüş maşını olmaqla bərabər kəşfiyyat müşahidə vasitəsi, tank və pilotsuz uçuş aparatı əleyhinə vasitə, estafet və logistika xidməti ilə 6 fərqli missiyanı yerinə yetirə bilər. 30 mm-lik silah sisteminə malik Alpar pilotsuz quru platformasına 2 ədəd orta mənzilli tank əleyhinə idarə olunan raket sistemi UNTAS da quraşdırılıb. Türkiyənin Roketsan şirkəti tərəfindən hazırlanan UNTAS döyüş meydanında müasir zirehli təhlükələrə qarşı effektiv olan təkmil ən müasir tank əleyhinə idarə olunan raket sistemi hesab edilir.
İslandiya yenidən dünyanın ən sülhsevər ölkəsi hesab olunub. Belə ki, İqtisadiyyat və Sülh İnstitutu hər il Global Sülh İndeksini dərc edir. Global Sülh İndeksi 163 ölkəni sülhsevərlik səviyyəsinə görə qiymətləndirir və onları ən təhlükəsizlərdən ən təhlükəli olanlara qədər sıralayır. Mütəxəssislər 24 amili nəzərə alırlar və onlardan ən əsası zorakılıq nəticəsində ölüm hallarının sayı, terrorizmin təsiri, nüvə potensialı, sülh şəraiti, sosial təhlükəsizlik, daxili münaqişələr və beynəlxalq əlaqələrdir. Reytinqdə artıq liderliyi bir neçə ildir ki, İslandiya qoruyub saxlayır. Sülhsevərlik nöqteyi nəzərindən ən təhlükəli ölkə isə Əfqanıstandır. İslandiya daxili və xarici münaqişələr nəticəsində ölüm hallarının sayının aşağı səviyyəsi, terror təhlükəsinin əhəmiyyətsiz səviyyəsi və məhbusların olduqca az sayı ilə fərqlənir. Global sülh indeksi reytingində ikinci yerdə Danimarkadır. Sıralamada ondan sonra İrlandiya, Yeni Zelandiya, Avstriya, Singapur, Portuqaliya, Sloveniya, Yaponiya və İsveçrə yer alıblar. Yeni indeksi əsasən ən təhlükəli ölkələr onluğuna Yəmən, Suriya, Cənubi Sudan, Kongo Demokratik Respublikası, Rusiya, Ukrayna, Somali, Sudan və İraq daxil edilib. 2023-cü ilə olan cari reyting göstərir ki, dünyada vəziyyət yenə də pisləşib. Ötən illə müqayisədə bu ilin nəticələri göstərir ki, qlobal sülhün orta səviyyəsi 0,42% pisləşib. Dəyərli tamaşaçılar, Nuçxandan bu həftə rubrikasından təqdim edəcəyimiz xəbərlər də bu qədər. Sırada isə şərhsiz video materialımız var. Video materialımızı izləməmişdən öncə onu qeyd edim ki, Zəngilanın Ağalı kəndi ilə bağlı yeni video sarx hazırlanıb. Hal-hazırda həmin video sarxı sizə şərhsiz olaraq təqdim edirik. Bəli, şərhsiz video materialımızı izlədik. Sırada isə xarici xəbərlərimiz var. Xarici xəbərlərimizi izləməmişdən öncə qısa başlıqlar barədə məlumat verim. Deməli, Çin kosmosa yeni eksperimental peyk buraxıb, alimlər xərçəngin müalicəsini kəşf etmək ərəfəsindədirlər. Bundan başqa, beynəlxalq qurumlar quş qripi təhlükəsi barədə xəbərdarlıq ediblər. Bu və ya digər xəbərlər barədə daha ətraflı qısa xəbərlər blokundan izləyək. Çin ölkənin şimal-qərbindəki Tüsüçüyan kosmodromundan kosmosa yeni sınaq peykini uğurla buraxıb. Bu eksperimental peyk iyulun 9-u Canshen daşıyıcı raketi ilə buraxılıb. O artıq planlaşdırılan orbitinə çatıb. Kosmik gəmi peyk internet texnologiyaları üçün sınaq missiyalarını həyata keçirəcək. Qeyd olunur ki, bu buraxılış Canshen seriyalı daşıyıcının 478-ci uçuşu olub. Massachusetts Texnologiya İnstitutunun alimlərinin xərçəngə qarşı hazırladığı yeni peyvənd sınaqdan keçirilən heyvanların 80%-ində şişi məhv edib. Yeni dərman T hüceyrələrinin immun reaksiyasını gücləndirir, həmçinin onların lazımi müalicəvi xüsusiyyətlərlə istehsal prosesinə başlayır. Müalicə glioblastoma, melanoma olan gəmiricilərin böyük əksəriyyətində xərçəngin yox olmasına gətirib çıxarıb. İndiyədək bərk şişlərdə immunoterapiya belə effektinə nail olmaq mümkün deyildi. Hazırda alimlər müxtəlif növ şişlərin müalicəsini öyrənməyə və adaptasiya etməyə davam edir. Daha sonra terapiya insanlarda təhlükəsizlik və effektivlik baxımından qiymətləndiriləcək. Son zamanlar quş qripinin yayılması təkcə quşlar üçün deyil, insanlar üçün də təhlükə yaradır. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı, Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının Cenevrədə yayılan birgə məlumatında deyilir.
Qeyd olunub ki, quş qripi epidemiyaları, ev quşları, çöl quşları və bəzi məməllər də daxil olmaqla heyvan populyasiyalarını məhv edib. Fermerlərin və ərzaq ticarətinin işini ləngidib. Bu epidemiyalar əsasən heyvanlara təsir etsə də insanlar üçün daim təhlükə yaradır. Bioloji cəhətdən insanlara quşlardan daha yaxın olan məməllərdə sadalanan infeksiyaların aşırı edilməsi halları çoxalıb. Bu da virusun insanlara yoluxmaq üçün daha asan uyğunlaşa biləcəyi ilə bağlı narahatlıqları artırır. 2022-ci ildə 67 ölkə ev və çöl quşlarında yüksək patogen H5N1 quş qripinin yayılması barədə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına məlumat verib. Eyni zamanda təsərrüfatlarda 131 milyondan çox ev quşu tələf olub və ya məhv edilib. 2023-cü ildə 14 əlavə ölkə əsasən Amerika qitəsində epidemiyaların baş verdiyini bildirib. 2022-ci ildən bəri 3 qitənin 10 ölkəsi təşkilata məməllərdə baş verən epidemiyalar barədə məlumat verib. NASA-nın Perseverance roveri ilk dəfə Mars kraterində üzvü birləşmələrin izlərini aşkar edib. Bu barədə Britaniyanın Nature elmi jurnalında məqalə dərc olunub. Tədqiqatda dünyanın müxtəlif ölkələrindən alimlərin iştirak etdiyi bildirilib. Məlumata görə cihaz kraterin dibindəki süxurlarda 1 və ya 2 karbon halqası olan müxtəlif üzvü molekullara uyğun gələn izlər tapıb. Eyni zamanda tədqiqat müəllifləri hansı növ üzvü maddələrin tapıldığını müəyyən edə bilməyiblər. Elm adamları bu qənaətə 45 kilometrdən çox eni olan Ezora kraterində rover tərəfindən çəkilmiş yüksək ayrıedici şəkilləri təhlil edərək gəliblər. Bildirilir ki, tapılan üzvü molekulların təbiətində və paylanmasındakı fərqlər bir vaxtlar Marsda su mühitinin dəyişməsi ilə bağlı müxtəlif proseslərin baş verdiyini göstərir. Tapılan maddələrin üzvü mənşəyinin təsdiqi üçün nümunələrin yerə çatdırılması tələb olunur. Onlar 2026-cı ildən başlaya biləcək Marsa qayıdış missiyası tərəfindən çatdırılmalıdır. Ukrayna ordusu Rusiyanın işğalı altında Donetsk vilayətinin Bakhmut şəhərində yeni əraziləri işğaldan azad edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından bildirilib. Qeyd olunub ki, Ukrayna ordusu müəyyən ərazilərdə irəliləyişə nail olub və yeni mövqelərdə möhkəmlənib. Xatırladaq ki, 9 aydan çoxdur ki, Bakhmutda ağır döyüşlər gedir. Belə, dəyərli tamaşaçılar, qısa xəbərlər blokundan xarici xəbərlərimizi də izlədik. Sırada isə həftənin sitatı var. Həftənin sitatını izləyək. Biz həm Muxtar Respublikanın bütün tələbatını yaşıl enerji ilə təmin edəcəyik, həm də qonşu ölkələrə də yaşıl enerjini ixrac edəcəyik. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Həftənin statını da izlədik. Bununla da bugünkü proqramımızı yekunlaşdırırıq. Qismət olsun, növbəti həftədə yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.